O məclisdə deyəsən tək bircə mən yad idim. Qarışmırdım heç kəsə, hamıdan azad idim. Təkliyim, tənhalığım yoxsa dəydi gözünə, çiğnirin üstdən baxıb gülümsədim üzümə. O təbəssüm görəsən nəyin işarəsi idi, bəlkə məni gözləyən dərdlərin çarəsi idi. Mən onda lap cavandım, nə görmüşdüm mən axı, ömrüm hələ yavandı, yoxdur dərdim, günahım. Hələ dərdlər, günahlar qabaqdaydı, qabaqda, üstümə qatar, qatar gəlirdilər uzaqdan. O məclisdə bəlkə də sən ən gözəl xanımdın, mən səni tanımırdım, sən məni tanımırdın. Heç bilmirəm kim idin, nə idi sənin adında, amma o təbəssümün yadımdadır, yadımda. O təbəssüm, bəlkə də anlasaydım mən dəli, baş tutmayan bir eşqin əvvəliydi, əvvəli. O ötəri, gözücü, xilaskar təbəssümün, o həm ana, həm bacı, həm də yar təbəssümün. O gündən illər keçib, biz bu illər uzunu nə bir yol rast gəlmişik, nə görmüşəm üzünü. Bəlkə o məclisdəki o tənha, o tək oğlan sənin yadından da lap çoxdan çıxıbdı, çoxdan. Bəlkə xoşbəxtsən bugün, ər də var, ailə də, amma o təbəssümün mənimlədir hələ də, gizlicə bağışlanan çiçək kimi, gül kimi. Qalıbdır bu vaxtacan aramızda sir kimi. Bu yaz gecəsində sevməyə nə var? Dərsəm güllərini bu gələn yazın, sallanıb yellənsəm budaqlarından, eşitsəm adımı sevən bir qızın hələ öpülməmiş dodaqlarından, bu yaz gecəsində ölməyə nə var? Çiçəklər doğulur bu yaz gecəsi, uzaq xəstəxana otaqlarında, başını dipçəkdən uzadıb baxır yatan xəstələrin hər birisinə, hələ qorxaq ətri, utancaq ətri qarışır otağın yad isinə, dərman isinə, yod isinə. Çiçəklər doğulur bu yaz gecəsi, çiçəklər açılır güllə səsinə, güllə açılır. Ağaq köynəklərin yaxalığında, sağ-sağ ürəklərin yaxınlığında güllər açılır. Güllələr açılır, güllər açılır, çiçəklər açılır bu yaz gecəsi. Çiçəklər açılır bu yaz gecəsi, Parisdə, Təbrizdə, həyətimizdə bu yaz gecəsində çiçəkləyəcək bəlkə dərdimiz də, həsrətimiz də. Çıxacaq yollara çiçəkli qızlar, nə baxmağa güc var, nə göz yummağa, nə çiçək verməyə bir kimsəmiz var, nə bir kimsəmiz var çiçək yummağa. Dərsəm güllərini bu gələn yazın, sallanıb yellənsəm budaqlarından, eşitsəm adımı sevən bir qızın hələ öpülməmiş dodaqlarından, bu yaz gecəsində ölməyə nə var? Heç bilmirəm mən səni haçan, harda itirdim, yağış yudu, yoxsa ki küləy apardı səni. Bu sevgi nağılını mən burdaca bitirdim, axtarmıram, axtarsam yəqin tapardım səni. Dünyada bircə qorxum səni itirməkdir, sən yoxsan bu dünyada daha mənə qorxu yox. Amma sənsiz elə bir hər şey şikəstim, saatımın əqrəbi, çaynikimin qulpu yox. Yel vurduqca yellənir pencəyimin ətəyi, pencəyimin sonuncu düyməsi tək qopmuşsan, barı çoxdan soğulmuş ağacın üstündəki ən sonuncu, ən şirin meyvəsi tək qopmuşsan. Dərdlilər öz dərdini suya deyər deyiblər, yaxşı ki su da gəldi, dərdimdən azad oldum. Armudun yaxşısını ayı yer deyiblər,
getdin, hansı ayının damağında dad oldun. Sənsiz elə bilmə ki, kefə baxıram, kefə. Sən yadıma düşəndə darıxıram hər gecə. Haçansa uşaq vaxtı, ömrümdə bircə dəfə pişiyimiz itəndə darıxmışdım beləcə. Daha uşaq deyiləm, hər itənə ağlayam. Rahat yatıram daha, yuxum dev yuxusudur. Kimdir bu gecə yarı qapımı cırmaqlayan? O nə səsdir? Deyəsən, pişik mi yolcusu? Gizliyim, hamıdan səni gizliyim. Səni hər gün dünənkindən daha çox sevim, əzizliyim. Şor göz kişilərin hər baxışından, arvadların qeybətindən, qarğışından, yayın günəşindən, payızın yağışından, qatardan, maşından, yerdən, göydən, hər şeydən səni qoruyum, səni gizliyim. Səni hər gün dünənkindən daha çox öpüm, əzizliyim. Sürünənlər arasında sonuncu qanat kimi, dilənənlər arasında sonuncu manat kimi gizliyim, hamıdan səni gizliyim. Xəzinə üstündə qıvrılıb yatan ilan tək, qıvrılıb yatım qapında. Tək sənin adın yazılsın mənim sevgi kitabımda. Gözümün qarasında səni bəbək kimi, vərəklər arasında səni çiçək kimi, kəpənək kimi qoruyum, saxlayım mən. Qoruya qoruya qurudum səni, quruda quruda unudum səni. Sən getdiyin yolu azıb, başqa yola çıxmışsan. Hara gedirdin qadası, gəlib hara çıxmışsan. Bu nə toydu atam oğlu, bir ölən eşqin yası. Sən sevən qız başqasıydı, sən alan qız başqası. Bu səsküylü toy axşamı qardaş bacın oynayır. Səndən başqa burada hamı əl qol açıb oynayır. Əllərə bax bu əllərə, yellənir qanat kimi. Müğənni də qalxıb zilə, şahə qalxan at kimi. Yox, bu toyun səndən ötürü bir damcı sevinci yox. Oturmağa gücün çatmır, qaçmağa da gücün yox. Rəhmin gəlir yanındakı bu yad qıza, şad qıza, ağ gəlindik donundakı bu yazıq, xoşbaxt qıza. Bu qız sənə yadsa əgər, yüz yol öp, nə xeyri var? Sənə doğma olacaqmı o doğduğu balalar? Bəlkə Tanrı görüşdürüb, rast salıb fələk sizi. İkinizə bəs eləyər tək bu qızın sevgisi. O sevgi ilə isinərsən ən soyuq havalarda, o sevginin ışığında boyatar balalarda. Dur, bu qızla oyna görüm ömrüm bu xoş anında. Kim bədbaxt olar, kim bu cür xoşbaxt qızın yanında? Soğan soya soya ağlayan qadın. Ömrün soğan kimi acıdır, acı. Mələksən, qırılıb qolun, qanadın, dərdi verən Allah, vermir əlacı. Gözündən süzülən yaxşı kimsilər? Göz yaşı dediyin nədir? Acı su, bir şirin öpüşlə başlar sevgilər, sonunda həmişə soğan acısı. O öpüş yandırmaz dodaqlarını, soyub od dolu o qucaq indi, sayar bircə-bircə barmaqlarını, hər gecə yuduğun qab-qacaq indi. Gələr ər dediyin hər gecə yarı, bir qaşıq xörəyin baxmaz dadına, yuxuda dilindən qopan adların biri də oxşamaz sənin adına. Soğan soya-soya ağlayan qadın, gözünün yaşını silə bilmərəm, neyliyim? Mən sənə özgəyəm, yadam, neyliyim, yanına gələ bilmərəm. Bir sevgi gəzirəm dünyada mən də, o sevgi hardadır, bilmirəm ancaq. Kim soğan soyacaq mənim evimdə? Soğan soya soya, kim ağlayacaq?
Mənim fikrimcə. Təpədən dırnağa hirs içindəyəm. Dönmüşəm dustağa, hirs içindəyəm. Bu hasar içində, bu hirs içində ürəyim özünə yer tapa bilməz. Bir çiçək qoxusu, bir quş səsi də daha ürəyimə yol tapa bilməz. Səptim öz yarama mən öz külümü, adam öz külünə bulanır belə, dişim parça-parça kəsir dilimi, şeirim hecalara bölünür belə. Mən belə adamam, məndən uzaq gəz, uzaq gəz xeyrimdən, şərimdən mənim, daha bu qələmim çiçək bitirməz, qızlar çərən görməz şeyrimdən mənim. Qaçdım məni sevən gözlərdən daha, hamının sevgisi gözündə qalsın, ev tikən deyiləm sözlərdən daha, qoy hamı o çölün düzündə qalsın. Sən də daşlamağa özgəsini tap, məni ömür boyu daşlayan adam, gilası mürəbbə, quzunu kabab, şairi heykəl tək xoşlayan adam. Yox, heykəl umuram bu yer üzündə, mənim daş olmağa yoxdur həvəsim, daş olub lap ulu Füzulinin də yanında durmağa yoxdur həvəsim. Mən sənin yanında dururam, sənin küçənin tinində dilənən qarı. Başından var dövlət yağan ölkənin, bəxtəvər günündə dilənən qarı. Heç kəs sığal çəkməz dumaq saçına, o gümüş telindən öpürəm sənin. Qorxma, pul qoymuram sənin ovcuna, əyilib əlindən öpürəm sənin. Mən o qadın heykəlində, azad qadın heykəlində şeir yazmışam. İndi o şeiri sizə deyəcəyim. Yeni deyil, yoxsa? Yeni şiir, yani mənim son dövrlərimin son vaxtın şiir. Çap olunmayan şiirləri istəyirdim. Buyurun. Yox, sənin canında daşdan deyilmiş. Gör səni nə günə qoydular, qadın. Əvvəlcə çadranı açdılar sənin, sonra paltarını soyundurdular, sonra səni soğan kimi qat-qat soydular, qadın. Zalimların gözü də yaşarmadı, bu quldurlar içində de səni soymağı kim bacarmadı? Bir sevginin ışığı düşmüşdü üz gözünə, soydular, o ışığı da soydular, qurmadığın ev eşiyi, doğmadığın uşağı da soydular. Gör səni nə günə qoydular, qadın. Sonra abrın, həyan soyuldu, getdi. Sonra səbrin, dözümün, göz yaşları taladı, soydu, getdi gözünü, gözlərin lümlüt qaldı. Sonra gözlərindən öpdülər yenə, adına nəğmələr qoşdular qadın. Səndən ötürmüş sən demə, inqilablar, savaşlar, axan qanlar, kəsilən başlar qadın. İnqilabı neynirdin ki? Sən özün inqilabsan, sən başdan ayağacan oxunmamış kitabsan, kimsə səni gözlərindən oxumağa başladı, kimsə ayaqlarından, amma heç kəs oxuyub sona çata bilmədi, ortada ilişib qaldı hamısı. Nə üstdən aşağı baxırsan bizə, yoxsa bizi də sən doğmusan, qadın? Sənin doğduqların azad deyilsə, özün necə azad olmuşsan, qadın? Yox, sənin azadlığın yarım çıxdı deməli. Sən də yarım çıxsan, biz də yarım çıx, yaxşımız da, pisimiz də yarım çıx. Sən bizi təzədən doğ azad qadın heykəli, amma cırtdan doğma, sən bizi dev doğ. Amma yarım çıx yox, bizi bütövdük, onda sən də tamam azad olarsan. Ey mənim daş anam, azad olarsan. Təşəkkür edirəm. Mən. Təşəkkür. Kişilər bir olmur atam balası. Qorxağı var, igidi var. Amma hər kişinin öləndən sonra qəbri üstə ağlayası, bir qara paltarlı gözəl qadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq, yad mı olacaq?
Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlattığın qadın olacaq. Göz yaşları yuduqca baş daşını qəbrində qurcalanıb deyəcəksən, İlahi, illər boyu ağlattığın bu qadın görən necə saxlayıb bu qədər göz yaşını? Bircə kərə nə saçını oxşamışam, nə gözünü silmişəm, gözlərimə batır indi saçlarının hər dəni, illər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdimi? Bu qadın baş daşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri, yeri, qara paltarlı qadın. Kiri, kiri, qara paltarlı qadın. Bu qəbir də min qəbirdən biridir. Baş daşımı bəsdir bastın bağrına. Bütün mən ağlayanlar kiridir, sən də kiri, qəbrim damır, ağlama. Yenə bu şəhərdə öz-üzə gəldik. Neyləyək? Ayrıca şəhərimiz yox. Bəlkə də biz xoşbəxt ola bilərdik. Bəlkə də xoşbəxtdik, xəbərimiz yox. Aradan nə qədər keçib görün, tanıya bilmədim. Məni bağışdı. Mən elə bilirdim, sənsiz ölərəm. Mən sənsiz ölmədim. Məni bağışdı. Ölmədim deyirəm, nə bilim axı, bəlkə də mən sənsiz ölmüşəm elə. Qəbirsiz, kəfənsiz ölmüşəm elə. Bəlkə də biz onda ayrılmasaydıq, nə mən indikiydim, nə sən indiki. Ayrıldıq, şeytanı güldürdük onda. Bu ilin, bu ayın, bu günündəki, elə bu küçənin bu tinindəki məni də, səni də öldürdük onda. Sağımız, solumuz adamla dolu, qol-qola kişilər, qadınlar keçir. Özündən xəbərsiz, ömründə min yol, özünü öldürən adamlar keçir. Keçir öz qanına batan adamlar. Bir də ki, qan hanı, qan axı yoxdur. Hamı günahkardır dünyada. Amma dünyada heç kəsin günahı yoxdur. Bizsiz yazılmışdı bu tale, bu baxt. Samantdan atılan bir cüt daşıq biz. Bəlkə bu dünyada 10-15 il yox, 1000 il bundan qabaq ayrılmışıq biz. Halal yolumuzu dəyişib nəsə çaşmışıq, bir özgə yoldan getmişik. Bəlkə 1000 il qabaq səhv düşüb nəsə, 1000 illik bir səhvə qurban getmişik. Dəyişib yerini bəlkə qış, bahar, qarışıb dünyanın şəhəri, kəndi, bəlkə öz bətnində ögey analar, ögey balaları gəzdirir. Ömrüm başdan başa yalandı bəlkə, taleyim başqaymışdı oradan elə. O yoldan ötən qız anamdı bəlkə. Bəlkə də oğlumdur bu oğlan elə. Bu yalan ömrümdə görən sən nəsən, bəlkə heç sevgilim deyilsən mənim. Anamsan, bacımsan, nənəmsən, nəsən. Bircə Allah bilir, nəyimsən mənim. Bizi kim addadar bu ayrılıqdan, çatmaz dadımıza nə yol, nə körpü. Ölüsən, dirisən, hər nəsən dayan. Dayan. Heç olmasın, əlindən atın. Deyirsən, ölüyəm,
ölünü öpme. Elimin içinde soyuyor elin değilsen, sen Allah elimi öpme. Elimden diyesen kan iyi gelir. Bilmirəm, hayandan tapdı ömrümü. Bir dəli at kimi çapdı ömrümü. Dağlara, daşlara çırpdı ömrümü. Qədrimi bilmədi bu adam mənim. İlahi, al məni bunun əlindən. İlahi, kaş məni bu yer üzündə bir özgə adama tuş edəydin. Lap mənə adam yox, quş eləyəydin. Lap belə bir qara daş eləyəydin. Məni bu adama sən necə qıydın? İlahi, al məni bunun əlindən. Al məni. Ver məni. Özgələrə ver. Sınıq aynalara güzgülərə ver. Bölünüm yüz dikə, min dikə olum. Bu adam üzümə baxa bilməsin. Məni aynaların qırıqlarından toplaya bilməsin. Yığa bilməsin. Bölünsəm dərdim də bölündü bəlkə. Hər dərdim yüz dikə, min dikə oldu. Bir dərdim qalmadı özümdən yekə. Bütün dərdlərimdən mən yekə oldum. Bu yerin üstündə, göyün altında bölünsəm, hər tikən bir yana düşsə, haçansa keyfinin xoş saatında, ilahi, təzədən yadına düşsəm, təzədən toplasan qırıqlarımı, sınıq əllərimi, ayaqlarımı, ağzımı, burnumu, qulaqlarımı, ilahi, təzədən calasan məni, dünyanın ən gözəl güzgüsü olam. Təzədən dünyaya yollasan məni, bu adam olmaram, özgəsi olam. İlahi, İlahi, al məni bunun əlindən. Hara gedək? Sən heç bilirsən nə danışırsan? Bəs mənim atam, anam, onlar necə olsun? Bir də ki, belə iş tutsam məni ölüncə bağışlamazlar. Bəs mən səni bağışlayaram. Səhər ölmək istəyirəm. Gecə ölsəm, bağışda. Bilmirəm necə yaşadım. Necə ölsəm, bağışda. Tanrıdan bəxt borcu alsaydım, sənə də saxlayardım. Ağlamağı bacarsaydım, sənə gün ağlayardım. Gizli ölmək istəyirəm. Xəbər tutsam, bağışda. Qorxuram unutmayasan. Yox, unutsan, bağışda. Qışda ölsəm, qəm eləmə. Yerim isti olacaq.
Ruhum, uç. Uç cəhənnəmə. Gedən düst olacaq. Səssiz ölmək istəyirəm. Səsim gəlsə, bağışda. Sənsiz ölmək istəyirəm. Sən də ölsən, bağışda. Bəxtim məndən küsübdü. Elə mən də küsmüşəm. Bu dünyanın göyündən, yerindən də küsmüşəm. Anam. Anam. Sən də gendiyan. Get dərdimə. Get dərdimə gendəyan. Başımı tumarlayan, əlindən də küsmüşəm. Batmışam min günaha, işim qalıb Allaha. Ölərdim. Ölərdim. Amma daha ölümdən də küsmüşəm. Qulaq eşitmirsə ağız deyəni, necə danışasan, eşidirəsən. Nə yaxşı, heç kəsin xəbəri yoxdur. Heç kəs də bilmir ki, sağsın hələ sən. Dünən dörd yanını kəsənlər belə, indi elə bilirsən, daha yoxsan. Dünən səndən qorxub əsənlər belə, indi elə bilir, sən daha yoxsan. Amma nə yaxşı ki, sən hələ varsan. Sən hələ dirisən bu yer üzündə, ümidin hər yerdən üzüləndə də bir ümid yersən bu yer üzündə. Dünyadan sən necə bezəsən, axı, hələ yazılmayan varaqların var. Bir qoca ağaca bənzərsən, axı, hələ bar gətirən budaqların var. Görmüsən güvənib yarpaqlarına, kölgəndə uzanıb yatanları da, sonra da oyanıb budaqlarına yerdən daş götürüb atanları da, amma bar verməkdən bezmirsən yenə, heç kəsdən inciyib küsmürsən yenə. Adam barmağına tikan batanda çiçəkdən küsürmü, sən də küsəsən. Ağac budağından yarpaq qopanda küləkdən küsürmü, sən də küsəsən. Sən bir ağac kimi budaq budaqsan, kiminə açılan yaşıl qucaqsan, kiminin evində yanan ocaqsan, fərqi yox, lap əli baltalı olsun. Kim səndən nə qırıb aparacaqsa, qoy elə bu başdan halal olsun. Sənsən mənim solum, sağım. Sənsən yaxınım, uzağım. Səndən özgə kim var axı meydanda? Allah. Keşikçisən yerin uca, dustağınıq gündüz, gecə. Dünya adlı bu qoca zindanda. Allah. Nə bir dinib danışırsan, nə hal əhval soruşursan, bir ruh kimi dolaşırsan hər canda. Allah. Sənsən hamının son andı, sənsiz nə varsa yalandı, mələk də sənin qulundu, şeytan da. Allah, gözümüzü özün qapa, göz yumunca haqqı tapaq, hər ağızdan bir söz qopar son anda. Allah, Allah, Allah. Bu səhər yudum üzümü, gözümü bir ovuz suda. Gördüm ayaqdan başacan özümü bir ovuç suda. Tanıdım qurdu, quzunu, bu dünyanın hər üzünü, adamların yaxşısını, pisini bir ovuç suda.
Tapdım olub keçənlərin, bu dünyadan köçənlərin, 100 il qabaq içənlərin izini. Bir ovuc suda attım hər dərdin daşını, qalxdım, dik tutdum başımı, əritdim gözüm yaşının tuzunu. Bir ovuc suda. Hay ana yol alsam, yolum başlayır oğlumun gözlərindən. Gün çıxır, ay doğur, ulduzlar yanır, qar yağır, dolu başlayır oğlumun gözlərindən. Tutur, yeri, göyü tutur gözləri, keçdiyim yolları udur gözləri, doymur ki, doymur, kirpikləri bitir yol qırağında, məni yolumdan çıxmağa, qoymur ki, qoymur. Yanında üzüm ağdı, alnım açıqdı Allah. Məni hər günahdan oğlum saxlayır. Bu yol niyə belə palçıqdı Allah? Yoxsa ayandasa oğlum ağlayır. Ağlayır, göz yaşı düşür yoluma. Yaş içində gəzirəm mənim balam. Gözlərindən işıq düşür yoluma. Yumma gözlərini, yumma azaram mənim balam. Nə yaxşı ki, Tanrıdan da özgə bizi görən var. Yolumuza işıq salır balaların gözləri, öz yolunu azanların balaları kör qalar, qaranlıqda itib batar ataların özləri. Balalara Tanrı qıymaz. Yox, batsaq da günaha, yolumuzda yanır hələ balaların gözləri, çıraq çıraq, Tanrı bizi görmür daha. Ümit yoxdur Allaha, qaranlıqdan biz ancaq balalar çıxardacaq. Hər ömür romandır, uzun ya qısa, şirin sevgiləri, acı səhvləri. Sənin yaşadığın bu romanınsa nə çoxdur cırılan səhifələri. Burada ucu ucadır doğruyla yalan, bəlkə bu romanı yazan naşıdır. Bu ağ varaqlarda ləkəsi qalan, ya dodaq boyası, ya göz yaşıdır. Çox da varaqlama bu romanı sən, qəflətən səksənmək təhlükəsi var. Hansı varaqdasa bir də görərsən, hələ qurumayan qan ləkəsi var. Bu kimin qanıdır? Bu nə qandı, nə? Kimin qatili sən, kimin cəlladı, batır barmağını, bir vur dilinə, gör tanış gəlir mi bu qanın dadı? Dadı yox, tamı yox, bu necə qandı? Hardan bu varağa sızılıb bu qan? Bir yox, sənin ömrün iki romandı, biri Tanrı yazan, biri sən yazan. Tanrının yazdığı bu deyildi ki, bir dön ömrünə bax, 30 ildir ki Tanrının yazdığı o romanı sən körya körya ömür sürürsən. Bir bax o səhvlərə, yanlışlıqlara, gör necə calanıb bir-birinə, neçə dostluqlara, tanışlıqlara sən nöqtə qoymuşsan vergül yerinə. Gör necə qoşmuşsan sən o romanda doğma feilləri yad isimlərə. Böyük sevgilərin keçib yanından, uyumusan yalancı təbəssümlərə. Nə deyir uzaqda səslənən əzan? Deyirindən belə bu giley nədir? İstər Tanrı yazan, istər sən yazan, hər iki romanın sonu eynidir. Amma sona gedən yolları başqa. Öləndə Tanrıya üzünü tut. Ey böyük romançı, məni bağışla. Yaşamaq doğrudan çox gözəl işdir. Biraz pulun olsun, biraz imkanın. Dörd yanın şıdırğı alış-verişdir. Arzu bazarıdır, ümid dükanı. Dolan bu bazara atam balası, simicliyə eləmə qəpik quruşa. Lənkəran limonu, Şəki halvası, turşu şirinə qat, şirini turşa. Hələ o şütüyən maşınlara bax, baxıb için-için biraz yan hələ. Sənə də bir maşın yetirər Allah, biraz səbrini bas, cavansın hələ. Hələ ki bu metro düşüb baxdına, axına qarışıb sən də axarsan,
girib bax sovetdə yerin altına, motin də xort deyib yerdən çıxarsan, belə yaşayarsan ömrünü hər gün. Axı kim deyir ki sən pis gündəsən, qarışqa ömrüdür hələ ki ömrün, yerin gah altında gah üstündəsən. Darıxma qarışqam, az qalıb yaza, səni sevindirər bu gələn bahar. Atlı qarışqasan bəlkə, haçansa hələ qanatlanıb uçmağın da var. Mən də qarışqayan qadasın, mən də bunu yazdım sənə mən öz adımdan. Yəqin bu yerlərdən uçub gedəndə mənə əl eləmək çıxmaz yadından. Mənim bu dünyada xoşbəxt olmağa görən haqqım varmı? Yəqin ki, yoxdur. Bir gün bu dünyadan qaçıb uzağa, deyərəm ilahi, dünyam soyuqdur. Deyərəm ilahi, bu necə işdir? Tüpür günəşə də, tüpür aya da, ya sən bu dünyanı tamam dəyişdir, ya özgə gözlə bax bu dünyaya da. Biraz buluddan kəs, biraz yağışdan, qoy bu köhnə evin damı dammasın, biraz ümiddən kəs, biraz sevinçdən, qarışdır dərdimə, havalanmasın. Özün ki, həmişə göydən baxırsan, mən axı kiməm ki səni aldadam, kefim saz olanda yaddan çıxırsan, kefim pis olanda düşürsən yada. Ha, indi ha söz qoşum aya, ulduza, ha deyim bu gecə gözəl gecədir, bu gecə mən sənə üst tutmuşam, sən özün bilirsin ki kefim necədir. Nə çoxdur kefimə soğan doğrayan, kefimdən xörəkmi bişirəcəklər, mən axı nə şaham, nə şah oğluyam, məni hansı taxtdan düşürəcəklər. Məni saymayanı mən də saymadım, artdı gündən günə saymadıqlarım, sən mənim başıma ağıl qoymadın, onların başına ağıl qoymadın. Məni saymayanlar axmaqdır, axmaq. Onlar nə bilir ki, axı, kiməm mən? Məni saymayanlar bir vaxt sayacaq. Onda görəcəklər bir yox, minəm mən. Neçə hisli şeir yazdım sənə mən. Qorxmadım küsərsən, söz dəyərsənə, səni tərifləmək keçir içimlə. Birdən təriflərəm, göz dəyərsənə. Günbəgün dirilən, durulan vətən, gör necə ayıqsan, sayıqsan indi, yalan təriflərdən yorulan vətən, doğrudan tərifə layıqsan indi. Daha dərdin, qəmin axırına çıx, hər günün toy bayram içində olsun, bir əlin həmişə hamıya açıq, bir əlin yumruq tək cibində olsun. Çoxdur sənə tərs-tərs baxanlar hələ, adın çox gözlərə batır tikan tək, səni sevməyənlər vətən var hələ, səni Allah sevsin, səni biz sevək. Bülbül cəh-cəh vursun hər gül kolunda, daha qan sızmasın yaralarından, ölüm uzaq dursun sənin yolunda, qurban gedənlərin balalarından. Daha dağlarından, dərələrindən tütək səsi gəlsin tüfəng yerinə. Daha bayraqlara şəhidləri yox, bükək körpələri mələk yerinə. Mən tərif yazmadım heç zaman sənə, amma qınamadın vətən sən məni. Birinci tərifdir, yazıram sənə. Bilirəm, peşman etməzsən mən. Göy üzünə daş atan oğlan, göy üzü daş saxlamaz. Oğul belə baş saxlamaz atan balası. Kim qırxıb başını salıb bu kökə? Şalvarın, pencəyin özündən yekə. Baxırsan göy üzü gözündən yekə. Durub göy üzünə daş atan oğlan, hələ ki
başına, gözünə qıymaz. Atdığın daşları saxlar göy üzü. Atdığın daşları tutub əlində, səni illər boyu yoxlar göy üzü. Qırxıq başın tüklənincə, odundur gözlərin bulanınca, çirklənincə, atdığın daşları saxlar göy üzü. Yediyindən yiyərsən, geydiyindən geyərsən, böyüyərsən, böyüyərsən atam balası. Gözlərin böyüyər, sən böyüdükcə. Gözündə yaş böyüyər, əllərin böyüyər, sən böyüdükcə. Gözündə atdığın daş böyüyər. Bəxt gülsə üzünə bu yer üzündə, ölümün ləngiyib gecikə bilsə, o daşdan özünə bu yer üzündə hasar çəkə bilsən, ev tikə bilsən, bir göy qurşağı tək ömrün uzansa, bəxtinə hər cürə rəngdən düşəcək bir gün. Bu dünyada qəbrin qazılsa, bəlkə də baş daşın göydən düşəcək. Durub göy üzünə daş atan oğlan, göy üzü daş saxlamaz. Böyür bu körpə ilan balası, gah o başa, gah bu başa sürünür. Sevinir utduğu havaya, suya, torpağa sevinir, daşa sevinir. Bir sevgi həvəsi dolur canına, gecələr gözünü itir yuxusu, çiçəyin qoxusu, otun qoxusu, küləyin nəfəsi dolur canına. Özündən xəbərsiz, səssiz, səmirsiz, zəhərə çevrilir canında hər şey. Bu ilan balası bir vaxt canında gizlənən zəhərdən xəbər tutacaq. Bəlkə qarğıyacaq baxdını onda, bəlkə boğazını qəhər tutacaq. Ağlama, ağlama ilan balası, bəxtini qarğıma ilan balası. Bu da bir ömürdür, dözəsən gərək, beləymiş taliyin əmri, buyruğu. Döşüğün altında sevən bir ürək, dişiğin altında. Zəhər tuluğu. Görənlər çığırar, ilan var, ilan. Qovduqca qovallar səni dünyada. Hər yandan kəsilər yolun, yolağan. Tək bircə yol qalar sənə dünyada. Başından quyruğuna can. Zəhərli dişindən quyruğuna can. Tək bircə yol qalar. O yol özünsən. Özün öz yolunsan ilan balası. Özün bu dünyada öz əzizsən. Özün öz balansın, ilan balasın. Hara qaçacaqsan göz qabağından? Bu zalim dünya ilə nə eləyəcəksən? Yüz yol çıxacaqsan öz qabağından? Özündən ayrıla bilməyəcəksən. Öyrən, yavaş-yavaş özünə öyrən. Dünyanın hər cürə üzünə öyrən. Barış canındakı zəhərli dərdlə. İyrənmə özündən ilan balası, bəlkə də ən acı həqiqət elə, sənsən yer üzündə ilan balası. Sənsən haqqın yolu bu yer üzündə, Tanrı özü seçib bu yolu bəlkə, yüz cür sifəti ilə, yüz cür üzü ilə dünya səndən keçib durulur bəlkə. Mən bir köhnə sözlər şeiri demək istəyirəm. Daş gərək bezməsin öz bərkliyindən, bayquş da bezməsin öz təkliyindən. Tanrı özü yazıb yazılanları, ha pozmaq istəsən bir xeyri yoxdur. Demə balıq deyil su ilanları, sevin ki onların zəhəri yoxdur. Hamı söz çıxarır sözün içindən, şair öz sözündən bezməsin gərək. Demə göz dünyanı görmək üçündür, kör da öz gözündən bezməsin gərək. Bu köhnə sözlərə kimdir o gülən? Hanı təzə sözün atam balası? Allah bu dünyadan bezmirsə hərə, bəndə niyə bezsin
atam balası. Daha dil dəyməyən bir söz qalmayıb. Nə təzə dərdim var, nə təzə sözüm. Demə yaşamağa həvəs qalmayıb. Mənim ölməyə də yoxdur həvəsim. Çoxları bəyənmir, yemir sözümü. Nə çıxar un kimi söz eləməkdən? Buradan yamayırsan, oradan süzülür. Əl çək bu dünyanı təzələməkdən. Bu köhnə dünyadır, elə beləcə. Gördüyün kimidir, özgə cür deyil. Hamı öz ömrünü alıb verəcək. Hamı alıb evdədir, kim tacir deyil. Ana sevgisinə, ata gücünə, havayı aldığın ömrü baha sat. Aldanma heç kimə, satma heç kimə. Satsan öz ömrünü sən Allaha sat. Amma Allaha da satma sözünü. Demə ki, satdığın varaqda sözdür. Allah necə alsın özü özünü? Allahın canı yox, Allah da sözdür. Nə çoxdur dik gəzib ucuz söz satan, nə çoxdur yendirən ayağa sözü, sən özün tapdana tapdana atam, necə qaldırmışsan Allaha sözü? Dünyanı Allahla bölüşdürmüsən, qıraqda gəzməsin gözün Allahı, Allahı dünya ilə barışdırmışsan, Allahın qulusan, sözün Allah. Tənhalıq başlayır burdan o yana. Keçdikcə keçilməz atam balası. Çayları, çölləri tutsan boyuna, ayları, illəri tutsan boyuna, ölçdikcə ölçülməz atam balası. Daha çoxları ilə aram sərinlər, çoxları boyuma sevinməz daha. 23 yaşımda məni sevənlər, 33 yaşımda sevənməz daha. Mən axı nə yolam, nə çöl, nə küçə. Mən axı hamının ola bilmərəm. Məni sevənlərdən ötürü ölüncə 23 yaşımda qala bilmərəm. Nə qədər sözlər var sözümdən cavan. Daha çığırmağa nəfəsim gəlmir. Daha bu dünyada özümdən cavan şeirlər yazmağa həvəsim gəlmir. Kiriyir, yumşalır şeirlərimdə. Qocalır misralar, sözlər mənimlə. Dostlar cavan qalır şeirlərimlə. Qocalmaq istəmir dostlar mənimlə. İlahi, qocalıq buymuş deməli. Dostlardan səssizcə qırılır adam. Ömür bir bulanıq suymuş deməli. Ömür azaldıqca durulur adam. Özümə bir vətən düzəldəm gərək. Bundan da mehriban, bundan da qəşək. Qoy onun nə nefti, nə qaz olsun, nə aradan axan araz olsun. Heç muğam düzü də olmur, olmasın. Xəzər dənizi də olmur, olmasın. Dənizə dəyməyim, yox, dəniz olsun. Amma bundan biraz qoy təmiz olsun. Onun balıqları zəhərlənməsin, onun qıraqları çəpərlənməsin. Özümə bir vətən düzəldəm gərək, bir üzü daş olsun, bir üzü ipək. Daş olsun, pislərin başını əssin, yaxşılar qoy ipək üzündə gəssin. Gəssin çəmənləri, yaşıllıqları, açsın gündən günə yaxşılıqları. Özümə bir vətən düzəldəm gərək, qapısı ağzında iri bir köpək, bura pis niyyətlə gələnə hürsün. Bizə lap uzaqdan hürənə hürsün, heç bir kəsə quyruq bulamasın qoy. Heç bir vaxt qab dibi yalamasın qoy. Özümə bir vətən düzəldəm gərək, o vətən tək olsun gözəllikdə, tək, bütün yer üzünə sorağı düşsün, onu görənlərin tamahı düşsün. O vətən həm anam olsun, həm balam, yəqin o vətəndə qərb olmaram. Qara əl, arxamca uzanan kölgə, ondan nə ayrılmaq, nə qopmaq olur.
Qara əl şairlə doğulur bəlkə. Bəlkə də şairdən qabaq doğulur. Şair doğulanda gəlir qara əl, dayanır şairin başı ucunda. Bəlkə mamaçadan, anadan əvvəl qara əl şairi tutur ucunda. O sıxır ovcunda şairi bərk-bərk, çırpınır ovcunda şair balıq tək. O sıxır şairi daşa döndərir, sıxır dərdini də, qorxusunu da, qara əl inanmır, adam göndərir gecələr şairin yuxusuna da. O sıxır şairi suya döndərir, su axır şairin bəbəklərindən, su axır boynundan, kürəklərindən, su axır şairin saçından daşır, şair qara əlin ovcundan daşır, qarışır çaylara, sellərə şair, qarışır aylara, illərə şair. Bəlkə də şairi öldürməzdi heç, nə düşmən tənəsi, nə dost çəpiyi, qara əl şairi tələyir. Keç, sonra da ardınca çəkir tətiyi, şair uzananda yaralı, xəstə, canında rahatlıq duyur qara əl, sonra da şairin qəbrinin üstə birinci gülləri qoyur qara əl. O mənim bacımdır, mən ona qardaş, onu əziz deyib saxlayaram mən. Bu 65-ci ilin şeiridir. Axar gözlərimdən 11 damcı yaş, 11-i üstündə ağlayaram mən. Qıymaram, qoymaram əylə sına, onu qoruyaram son nəfəsəcən, dilimin ucunda haqq qapısına gedən son misraya, axır sözəcən. Gəlir təzə şeir, hecasız şeir, o gülsüz, bülbülsüz, hicransız şeir. Onun əllərində dünya oyuncaq, çayları doluyub ayaqlarına, mənim 11-liyim ürkək, utancaq, eşidir, inanmır qulaqlarına. Varaqlar qorxudan ağarır belə, elə bil qar örtür əkin yerini. Görən misralar mı dağılır belə, yoxsa ki bacımın hörükləri mi? Əgər ölürsənsə, güçsüzəm demək, verim mi ömrümü sənin yolunda, mənim 11-liyim, ürkək, balıq tək, çırpınır, boğulur əsrin torunda. Baxıram, qorxuram özüm özümlə. Bu tora gör kimlər düşüb qalacaq, xırdalar keçəcək torun gözündən, vurğun ilişəcək, müşfiq qalacaq, isitməz külümü nə od, nə atəş, dərdimi gizlində saxlayaram mən, axar gözlərimdən 11 damcı yaş, 11-li üstündə ağlayaram mən. Mənim bu dünya ilə bir alverim var. Aldığım, verdiyim nəfəsdir nəfəs. Daha özgə bazar açan deyiləm. Ölüncə bu alver mənə bəsdir bəs. Aldım nəfəsimi quş dimdiyindən, ocaq tüstüsündən, çiçək iyindən, üzümə çırpılan yağışa, qara, küləklərə verdim öz nəfəsimi. Nəfəsim toxundu gül dodaqlara, aldı neçə-neçə qız nəfəsimi. Canavar ağzından keçdi nəfəsim, ilan boğazından keçdi nəfəsim. İlahi, nə yaman ələ açıqsan, bir quru nəfəsi az bildin mənə. Yarpaqladı, çiçəklədi nəfəsim, ilahi, dil verdin, söz verdin mənə. Sözlər nəfəsimi dərdi, apardı, sevinci apardı, dərdi apardı. Çiçəyi, yarpağı sovulub gedən bir ağac kimiyəm bu yer üzündə. Hələ ki qorxmuram son nəfəsimdən.
hələ ki diriyəm bu yer üzündə. Amma uzaq deyil ölüm xəbərim. Dünyanın havası çirklənir Allah. Dözmür bu havaya şair ciyəri. Şairlər azalır, tükənir Allah. Artır canımın da hirsi, acığı. Biraz çirk qarışır hər nəfəsimə. Yavaş-yavaş dünyanın çirki çıxır bu şeirimə, sözümə. İnsana, heyvana, hər nəyə desən, sən nəfəs vermisən axı, ilahi. Qoyma, bu dünyanın çirki deyəsən, sənin nəfəsinə çıxır, ilahi. Sən göydə, mən yerdə, düşürük heydən. Sən göydə, mən yerdə, tək qalmışıq, tək. Son şair boğulub öləndə, göydən ölü Allah düşəcək. Amma yəni bir şeirim var, onu mənə gəl ki, bizim bu görüşümüzdə bu şeiri səsləndirmək olar. Buyurun. Mənim bir kino şeirim var. Buyurun, məmnuniyyətlə. Bu kino şeirini mən çoxdan 70-də yazmışam. Mənə də yer verin, ən son sırada. Mən də bu kinonu görüm, nə olar? Görüm, nəyə gülür bu qədər adam? Mən də hamı kimi gülüm, nə olar? Hava da soyuqdu, kefim də yoxdu. Canım qoy bu zalda qızınsın biraz. Kino da köhnədi, lent də qırıqdı. Qırıla-qırıla uzansın biraz. Bir küçdə səssizcə oturub baxım. Baxdıqca açılsın, qoy qaş qabağım. İlahi, bu kino necə tanışdı? Bu filmi deyəsən görmüşəm axı. Ekranda gördüyüm sifətlər tanış, öpüşlər, gülüşlər, söhbətlər tanış. O kimdir? Ekiz tək mənə oxşayan, mən onun özüyəm, ya qardaşıyam. Bu kinoya necə çəkiblər məni? Deyəsən, gizlicə çəkiblər məni. Tək mən deyiləm. Demə bu zalda hamı mən gündəymiş, hamı mən halda. Hamı otursa da burada yan yana, hər kəs öz filminə baxırmış demə. Hər kəs bu ekranda öz həyatına, hər kəs öz ömrünə baxırmış demə. Mənsə baxa-baxa yatdım, yuxladım. Heyif, öz filmimi görmədim. Heyif, filmin ortasından xəbər tutmadım. Axırı nə oldu? Bilmədim, bilmədim. Heyif. Bir tərəfdən imtahanlar, bir tərəfdən istilər. Bu avqustun ortasında nəfəsimi kəsdilər. Qiymətlərim pis olmadı. Yarı dörddü, yarı beş. Amma özüm pis gündəyəm, yarı diri, yarı leş. İmtahandan kəsilənlər nə gündədir, nə gündədir. Başlarından tüstü çıxır. Hamısı hirs içində. Füzulinin qəzəlini yandırmaq istəyən var. Xətayinin qılıncını sındırmaq istəyən var. Neçələri yanıqlıdır Vaqifin gözəlindən. Hansının əlinə düşsə sağ qutarmaz əlinə. Gör nə çoxdur qərib-qərib, qəmgin-qəmgin baxanlar, imtahana şir tək girib, cüzə kimi çıxanlar. Çox özündən razıları yaman günə qoydular. Cücələr faizdə yox, bu avqusta saydılar. Mən bu atayan şeydi bu. Bunlar həm yaşıtlarımın şeylərdir. Heç bilmirəm mən səni haçan, harada itirdim. Yağış yudu, yoxsa ki külək apardı səni. Bu sevgi nağılını mən buradaca bitirdim. Axtarmıram, axtarsam yəqin tapardım səni. Dünyada bircə qorxum səni itirmək idi. Sən yoxsan, bu dünyada daha mənə qorxu yox. Amma sənsiz elə bil, hər şey şikəst indi. Saatımın əqrəbi, çayın kimin qulpu yox.
Yel vuranda yellənir pencəyimin ətəyi, pencəyimin sonuncu düyməsi tək qopmuşsan, barı çoxdan soğulmuş ağacın üstündəki ən sonuncu, ən şirin meyvəsi tək qopmuşsan. Dərdlilər öz dərdini suya deyər deyiblər. Yaxşı ki, suda gəldi, dərdimdən azad oldum. Armudun yaxşısını ayı yer deyiblər. Getdin, hansı ayının damağında dad oldun. Sənsiz elə bilmə ki, kefə baxıram, kefə. Sən yadıma düşəndə darıxıram hər gecə. Nə haçansa uşaq vaxtı, ömrümdə bircə dəfə pişiyimiz itəndə darıxmışdım beləcə. Daha uşaq deyiləm, hər itənə ağlayam, rahat yatıram daha, yuxum div yuxusudur. Kimdir bu gecə yarı qapımı cırmaqlayan? O nə səsdir, deyəsən, pişik mi yolçusudur?